Prezident İlham Əliyevin Gürcüstana etdiyi iki günlük səfəri həm siyasi, həm də iqtisadi cəhətdən əhəmiyyətlidir. Eyni zamanda Manuel də azərbaycanlılarla görüşdə dövlət başçısı onların problemlərlə maraqlandı. Bu görüşdən sonra isə Gürcüstanda yaşayan azərbaycanlılar onların problemlərinin həll olunacağına ümid edirlər. Siyasi şərhçilər də düşünür ki, dövlət başçısı Gürcüstanda səsləndirdiyi bəyanatlarla dünyaya Azərbaycanın regionda lider dövlət olduğunu bir daha göstərdi. Yəni Azərbaycanın iştirakı olmadan regionda beynəlxalq əhəmiyyətli layihələrin icrası mümkün deyil. Prezident İlham Əliyevin Gürcüstana səfəri oradakı soydaşlarımızın problemlərinin həllinə kömək edəcək. 11 ildən sonra Gürcüstanda yaşayan azərbaycanlılarla görüşən dövlət başçısı onların qayğıları ilə maraqlanıb. Heç bir məktəbi təmirsiz vəziyyətdə görmək istəmədiyini deyən İlham Əliyev bununla bağlı SOKAR'ın rəhbərliyinə lazımi göstərişlər verib. Prezident azərbaycanlı iş adamlarına həmvətənlərimizin işlə təmin olunmasında fəallıq göstərməyi tövsiyə edib. Yani eminim ki bundan sonra hem devlet neft şirketi SOKAR, hem Azerbaycan'ın diğer şirketleri, özel kurumlarının nümayəndələri Gürcüstan'a investisiyalar koyacaklar ve burada yaşayan Azerbaycanlılar için ve Gürcüler için yeni imkanlar yaratacaklar. Dövlət başçısının Gürcüstan səfəri soydaşlarımızın problemlərinin həlli ilə yanaşı iqtisadi və siyasi baxımdan da əhəmiyyətli hesab olunur. İlham Əliyevin qonşu ölkədə ən yüksək səviyyədə qarşılanması bu səfərə qarşı tərəfin verdiyi önəmi göstərir. Bu səfər regionda mövcud olan geosiyasi çağırışları özündə əks etdirir. Səfər zamanı İlham Əliyev həm yerli Azərbaycan icmasına, həm də Gürcüstan rəhbərliyinə və Pravoslav kilsəsinə bir sıra vacib ismarıcılar verib. Fikrimcə bu sahədə səfər həm vacib, həm də məhsuldar oldu. Regionda vəziyyət dəyişir, o cümlədən enerji sahəsində. Hesab edirəm ki, bu səfər həm Azərbaycan, həm də Gürcüstan rəhbərliyi tərəfindən bölgədəki geosiyasi proseslərə siyasi cavabdır. Politolog Rasim Musabəyov hesab edir ki, bu səfər iki ölkə arasındakı münasibətləri daha da inkişaf etdirəcək. Onun sözlərinə görə dövlət başçısının Gürcüstan səfəri Bakı-Tiflis-Qars dəmir yolunun çəkilməsi üzrə işləri daha da sürətləndirəcək. Bizim üçün vacib idi ki, bizim bu layihələrimiz nə dərəcədə Gürcüstan tərəfindən heç bir əngəldən qarşılanmayacaq. Bizim üçün vacib idi ki, görmək ki, Gürcüstanın o geopolitik seçimlə bağlı, yəni qərb yönlü siyasəti davam olunacaq, Türkiyə ilə partnerluğu etibarlı şəkildə davam olunacaq ki, bəli biz orada aparılan danışıqlarda da bilək işimizi. Prezident İlham Əliyevin Gürcüstandakı görüşlərinin nəticəsi olaraq təhlükəsizlik, iqtisadiyyat, mədəniyyət və elm sahələrində iki tərəfli əməkdaşlığın dərinləşdirilməsi barədə bəyannamə imzalanıb.